yapıyoruz bakalım. Ne kadar maruz ne yiyebilsen sen. Ay nasıl? Gav gav mı ben maruz. 40, 48, 50, 52, 54 tane maruz. Ay şaka yaptı da. Özde 50 köpürlüğü yemişsen. 50'ni vur 54'ü. Göne kadar diye şaşır. Bayağıdan deli Red Bull'u silsen Red Bull. Ama Airsoft ya Red Bull. Dezemlem şaşır. Ay yaxşı da Airsoft olmuyor diye. Sen bayağıdan ne diye öyle. Deysen ki zek gel, zek gel. Hangi zek gelse? De zek gelse. Madene buna zek gelse madene. Buna bir tane. Can da zek gelse. Ay gök ya oğlum sesin başına. Alo. Oğlum. Alo. Ha selamun aleyküm kardeş. Kalktım koy ayakla. Ay gök. Gözle bir daha gel kardeş gözle. Evet mamam bakın gömüş. Gel gözle gör. Alo. He kardeş. Dön he. Dön kardeş. Gözde kardeş gel. He. O set tutmuyor. Ne kardeş set tutmuyor. Ay ne kişi kişi tanışırsan set tutmuyor. Ne olma. Ben sokmayacağım. Ben ağzım ya. Ama dahta sokmuyor. Red Bull. Red Bull. Bak altında gel bir tane oturup yemek yedi. Onu da koymadı. De görmedi. Aman. Kim düzen verir böyle zır zır. Heh. Alo. Selam aleyküm. Ay niye pişkinsin kardeş? Ay ne şaşırsın? Şamil müellim, Şamil. Ha? Ses. Ay ne olur ses nasıl bu senin başına? Ay sesin özüne hoş gelmesin ne olursa. Ay özüne gel kardeş. Özüne söyle söyleyeyim orada. Ay kardeş. Ay. Po. Bu şu. Bu ne kardeş şu şu? Ay kardeş. Ay ver patlayı ver at bana. Ay ver patlayı ver at bana. Ay kötüden verir. Ay kardeş. Ne? Şu ne inip kardeş? Burası alın. Anne şu. Ne kadar? 100 mi? Ay yalan da. Olayın da sen ben. 100 mi? Ay olabilmez ya kardeş. Şu şeyle oğlan da öyle. Şu Şemini. Halas. Şeminin de şuşunun da. Ay sen söyleme. Ay ücret getirsen ha. Ay. Ha. Ay yaxşı kanka. Ver hadi. Borcunu sabah götürürken. Sağ. Ay buna bak. Ay yaxşısın. Ne eləmişsən şuşu? 100 min gedib Zakirdən bozulmuşsan. Mən dedim bu kimdir? Salıb Zakir. Zakir kimdir? Mən səkin onun nəvəsi Zakir. Tanımam, mən həyatımı tanımam. Mən adam. Elə adam tanımam. Yenə zəng gəlir, nə olur? Bax, nə olur? Hamımız bir yerdə çıxmış gəlmişiz. Məsəl gəlib səslə eşitdim mən. Dın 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 dın. Onun səsini eşidirəm. Bir məsəl yoxdur görürəm. Alo. Alo. Ha kardeş. Onu bir defa dert versin. Ha. Şuşu ne kadar borcu alıp senden? Aa bu şuşu. Kimdi? Kimdi? Dede balanın nevesi Mede bala. Dede balanın nevesi. Ha. Bal balanın halası oğlu. Ha. Evet demek bal balanın halası oğlu dede balanın nevesi. Adın ne oldu da? Adın neydi? Ben anım bilim de adın neydi senin? Ay yine borcu var senin. Ne Samin? 3 Samin. 3 Samin'in söhbət neydi? Sen Şen müəllimdi. Mənim o boyda adım var, sanım var, Şəmi müəllim. Şəmi müəllim. Vay atanlar, nə varsa nəsə. Deyirəm Şəmi müəllim, mənim adım var, sanım var, Şəmi. Tanımırsan Mursko Şəmi. Hə, Murskoydan Mursko Şəmi. Şuşu. Hə, bu kimdir deyirəm ha? Deyirəm Mursko Şəmi, Murskoy. Hə, bax o. Yaxşı, çatdıraq borcunu. Sabah 6-da gəl çatdıraq. Çatdıraq da kardeş çatdıraq. Yax, sağ ol. Sağ ol da qoy telefonu yerə. Buna bax. Yenə zəng gəlir ki borcun var. Yalandır deyirəm sən yalandır. Gör kimi alça yerində. Bax ətiri oturmuşu bax ətində. Onu da qoymuşsan bir də. Mən neyim? Bax şuşu. Mən neyim eləməliyəm də? Şuşu. Sen her zenge bir tane mahmur koymuşsun ha? He. Alo. Selam aleyküm polis müəllim. Polis Zahid şöbəsi. He buyurun. Şəmi müəllim, Şəmi. He buyurun. Geçir sen ha. Söyleyeyim orada. Durup, o boyda Şəmi müəllim durup indi sen söylesin. Yaxşı da özünü biraz ağırlar bak. Bak, köşün ne kadar borcu var sana? Borcu radara düşüb neçə dəfə? Dünənləri.
Ha, şey de düşünsene. Ha. Zahid müəllim şöşünü özüm götürüp gəlirəm yanınıza. Tutum indi biləcərdə de işi var. Çıxıb gedib. Biləcərdə de çıxıb gedib. Çıxıb gedib şöşü biləcərdədir. Çıxıb gedib. Ha. Gələr deyərəm ona götür. Özüm şəxsən götürəcəm sizi. Sağ olun, sağ olun. Qoy da sağ olun. Köşü. Bu ne işti de bu ne işti diysem. Benim Edemem adımı, diyor o bile. Gözel. Benim adımı niye batırırsan? Bak radar, polis bölmesinden Zahir Mermizay'ın vurur ki radara düşüp dinlenen 8 defa. Bir radara düşme de 250 manat edin. 250 manattan vursan 8'i şöşür. Bes, bes. 160 manat. Maşını, bes ben sana dinlenme götürüp 1600, 1600 manat. Bak ben o kişem yazdım. Ay ben dinlenme sana götürüp pul verdim. 10 defa verdim. Cemaat dedi ki gel çıkalım konkaya. Pul koyuldu, pul. Ben de dedim ki, he, onun kazandım, uttum. Kazandım, getirip verdim sağa da 10 borcu. Da ona kadar atardım. Tırtırımız var, he, oynadım. He, oynadım. Deyirəm, 1000 dəfə demişəm sən, belə giş giş yerlərdi. Tırtırdı, bir daha çarxı patladı. Sən var, ona görə deyib ki, bir dəfə baş aşağı düşüb. Görüb ki, radar var, belə idi radara. Onu da mən eləmişəm. Yaxşı, qonkanı qoyduq bir qədər. Onu da mən eləmişəm, de ki, gör radarda ki, baxıb fırlanıb, gör ki, bab elə. Belə elədim, nə belə? Onu eləyərlər şöşü. Biz xalı oğluq, ne? Sən olmalı. Nə xalı oğluq? Xalı oğlu bu qədər pul. Mən bu pulu nə qədər verim? Qalmışam borcuna. Onu üzünə vursana. Sən elətər xalı oğlusan. Mən sənə yerə yaxşıdır. Gedirik, rayonları gəzirik. Hər yana indik. Xalı oğlu üzünə vursa. Üzünə vursa. Sus da. Xalı oğlundan da şöşü. Əsas odur ki, şöş, bak. Sən, bak, ben bir söz deyim. Qardaş, qardaşa bunu eləmirik. Sən buradan xalı oğluna atıbsan. Gizli saman altına su yedirsən. Mən saman altına gizli tanışmam. Mən şöx, hələ sözlə eləmirəm. Hələ şeylə eləmirəm. Yox, şöşə, bak, mən sənlə burada, sən, Üzey mənim adımı batırıbsan. Biri oradan zəng gəlir ki, şöşə bunu eləyir. Biri oradan zəng gəlir ki, şöşə bunu eləyir. Maşdağıda da adımı batırdın yerə. Mən ney dedim, o falçit de, neyse. Bu, deyirəm ki, sən, bak, mən olmasam, sən heç ne eləyəməsən, heç sədə eləyəməsən. Daha da mən olmasam, sən yazıq şeysən, söyüşür. Bak, bu neçə ildir rayonlara gedirik, ora, bura. Sən elə pulunu ita burada xərcləyirsən. Giz-giz köynəklər alsan, giz-giz şalvarlar. Heç bunu tutun, söyüşür, mutlu. Mutlu da bu. Bak, söyüşür, mən səni ilə pozuram şey. Ekdi, bekdi, bilmirəm, mən səni dindirmirəm. Çıx git, çıx git, görüm necə yaşıyorsun. Ekdi, bekdi, bilmirəm, mən səni dindirmirəm, lala dindirmirəm, kəmin dindirmirəm. Lala zəd yoxdur burada, giş, giş deyə qoymamız. Giş, giş. Elə bir söz. Bir zəmə. Sağ ol, şəmmədim, sağ ol, bağışlayın, getir, sağ ol. Gişdi bu, bir dənə mən ağla, asan, su getirmem. Bunlar gişdi, bütün qohumlarım mənim. Bunu götürür, qatda deyə, baxalı, deyə, baxalı. Tut onu, al butulkanı. Bu da 2 manatda yazıldı mənim hesabım. Görün, baxsan, yoxdur ki. Nə qarım, mən bu şuş üçün, nə qarım, bəs, nə qarım bu şuşunun borcu üçün. Hər gün, üstü getdi xalı oğlum mənə. Afsan, gəl yox buranı, istəmirəm. Hə, pulu qoymuşam, müdürə vermişəm. Nə qarım. Alo. Hə, hə, yaxşı. Afsan, gəl yox, gəl yox. Bu. Şuşu ilə də küsdük, nə tər barışım, mən indi. Göşirin de bir tanınmış falçı var. Çok hep bazburotlu işleri halledir. İndi gel bu şöşüyle barış da. Söz dedi sıktı geçti. Bütün pullar da kaldı şöşüde. Bir köpük pulum kaldı. Hem attı mənə hem de küsü geçti şöşü. Şimdi dedi sen yiyeceğim. Elə də konturum yok da hemen. Alo. Salam Şirin. Şəmin. Hə Şəmin. Hə. Şirin dedim bu falçı var. Mən gəlim da orası, ya sən gəl bura, ya mən gəlim ora. Haradasan sən? O falçı haradadır. Ucarda? Eyvah, gələrəm, şimdi gələrəm. Yox, gələrik, yaxşı. Yaxşı, sağ ol. Nəsə, gedim bu falçının yanına görüm, nə qalıram da. Eyvah, yoxdur, şöşe yerdən pul da verim. Nə qədər sıra var, gör nə qədər tanınmış falçıdır ki bu.
Ay, hamısı düzülüb də, mən də də pəncərədən atlanıram, qapıdan girə bilmirəm. Sonra hasardan aşıram. Ona görə də bu, o gör nə qədər tanınmış deyil bu falçı. Gör nə qədər tanınmışdır. Ay, falçı. Falçının yanında falçəmi. Gəl, ay, falçəmi. Gəl, sən falçı. Əbnanam. Mən gəlmirəm sənin yanına. Mən sənin yanına niyə gəlirəm? Bax, axsaqqal falçı əbi. Nə olur, nömrə. Qoy nömrəni oxusunlar. Nömrə. Elə belə də deyirsən, acam özüm. Mən nömrənə bax sən. Elə 2000 manatlıq nömrə işlədir sənə sən axsaqqal. Ay, əsli, dər falçı olanda adam belə olur da. Mən falan qəndəm başına. Başına. Kül sənin falçı. Bax, hamısı konfet alıb gətirib. Sən pəs bir dənə xiyar alıb gətirməmsən. Deyə axsaqqal, xiyar almağa qalandı. Xiyarın yanına birincisi xiyar alıb gətirməzlər. Axsaqqal, bura. Ay, yenə quşladım. İkincisi də axsaqqal, mənim pulum yoxdur. İmkanım çatmır. Baxırsan, bax, baxmırsan cəhənnəmə. Yox, mən sənə nağd pul verim. Baxmırsan ki, nağd pulla baxmırsan mən çıxdım. Mən heç istəmirəm də. Ancaq mən sənə şirin göndərdiyi üçün istəyirəm. Şirin göndərdim mən. Hə, bu. Bax, mən sənə demək istəyirəm ki, bu. Hə. Axır bax da. Bu mən bu şüşünə küsmüşəm. A, şüşü pat o günə oturmuşsan. Ay, sən get həyatını yaşa da. Nə var, otopark gəzirsən yolda. Ona gəl sən gedir. Get yaşasın sən. Üzdə deyə bilərsən bunu. Niyə patoşluq edirsən burada sən? Söz verim də bax sən deyirəm ki, o günə oturmuşdu Bakı əyləncə mərkəzində. İstirahət edirdi. Birdən zır hazır zır hazır zənglər gəldi ki, mən şüşünün borcu var. Nə olub? Qonşudan bir səsdən gəlirdi, hərdən uşağı kəsilmişdi mənim yanıma, mən dedim ki, cadı var, cadı. Onun üçün belə edirlər, hə? Cadısız olsa nəyini? Axsaqqa, hə, demək, oturmuş istirahat edir. Birdən zəng gəldi ki, bu şöşünün filan adama filan qədər borcu var. Filan adama filan qədər borcu var. Mən də çıxdım özümdən, beynimin tası attı. Ağzı düşdü yerə. Yaxşı da axsaqqa da. Bax, sənə qədər deyək. Bax, yaxşı, mən sənin falına baxdım. Amma burada belə iş var da, adamın əli belə gedir. Hə, bax, gəlib oturmuşsan yerə, yeyirsən, içirsən, amma pul vermirsən. Mən burada yedirmişdim, bayaqdan sən sənə qədər. Biraz da yeyib içəcəksən, dolsuz da. Mən yeyib, yemək zat istəmirəm, axsaqqa, yeyib gəlmişəm. Bax, sənə deyirəm ki, bizi barışdır. Bax, mən sənin hörmə... Barışdırmaq üçün pul da, pul lazımdır. Arada pul məsələsi var da, onun... Deyirəm, eləyəcəm də, sən bizi bir barışdır. Mən görüm, nəticə var arada, yoxsa yox. Sən get. Sən get, mən başqa falçılarla zənginləşim, indi aramızda belə söhbət eləyək, görüm hansı sənə belə cadı eləyib də. Həm də mənim orada yaxınım var, orada de, orada gəldi, sən gəlməzsən də, ona ancaq falçılar gəlir. Hə, gəldim, sakit ol, mən ona işidə bilmirəm. Nəfəs almayayım, olsun. Yax, əl qıtarsın canım. Mən dedi də, ürəyim qıtarsın. Bax, deyir ki, o deyir ki, sənin yanında pətləbaş qədə var, adlı yadımdan çıxdı. Konfet. Konfet. Nə? Şirin, nə şirin, hə, konfet, konfet, şirin. Hə, o şirin var, o sənin yanında olmaz, olduğu üçün şəşikdən kismizəm. Şirin? Şirin bizim ən yaxın qohumumuzdur. Balaca uşaqdır da, nə qayrağındır? Bax, ona belə cavab qaytarsam. Bax, ona belə cavab qaytarsam. Aha tərəfdədir, baxım, ona danışmam. Bax, oradadır, bax. Sağa, sağa, buradan sağa. Yaxdayaq. Bax, ona belə cavab qaytardınsa, onda siz heç vaxt barışmayacaqsınız. Cavab qaytarmıram. Deyirəm ki, burası, bu şirin bizim balaca uşaqdır. Onda bax, mənə qonaqlıq ver, mənə kostüm al, geyim al, yemək al, ver mənə. Sən şey göynən gəlsən, axsaqqa. Verə pul. Bəlkə mən başqasına versəydim bunları. Mən elə bir dənə qənd aparardım başqa falçın yanına. Mənə deyərdi ki, niyə küsmüşsün? Bax, nəmiyəm, heç nə qəsirməmişəm də. Ona görə deyə bilmərəm mən sənə. Mənə qonaqlıq ver, mən sənə deyim onu. Şirin ayfon adını keçən il aldım ki, sənin üçün axsaqqa. Durub oradan Bakıdan ucana gəlmişəm. Gəlsə, gəlsə. Eşidim onu, eşidim. O mənə deyir ki, bir yerdə gedib restoranda yeyib içməliyik. Onu da mən özümlə aparacam. Şirin, mən bir də o. Bu da gedir, hə? Bu da gedir, hə? Yox, mən bunu şotun sayım, mən şotun sayıram. Yox, şotun. Oturub yersin. Hədə yoxsa ikisim. Təbii ki, mən nə yeyirəm, ona gedir. Hə? Ya gedək, yeyib içəliyik, orada da pulunu verərsən. Onda dur, bas var, indi mənim klientlərim var. Qalıdır klient. Asaka, məndən daha başqa nə klient? Söz verəm, dursan, bu nədir də bizim burada? Dedim də, yeyib içirim, sonra bilim də, avnaca qarın, sonra da sənin işin. Dur, bas var, indi. Qarınla sənin, qarınla. Dur, bas var, ya. Qəndən baxıram, mən falan qəndən baxıram. Nə mənə kimlik gəlsin.
Sıkın yetim balakım benim, gelin siz de. Salam aleyküm aksakal amin. Salam aleyküm, salam. Yaxsın sana, sağ ol, sağ ol. Yaxsın. İndi bir daha sana sağ ol verim de. Badiysen falsan da. Bu, benim kaynağım bana əziyet verir. Ben de kendimizden gelmişim, Meşdağı'dan. Ben kaynağım əziyet verir. Neçə gündür bana tuvalete zada gedemem. Bu ne için ağlayır da? Bir de ki, sen el eləyə bilərsən falsan da. Filfilo milfilo elə, benim kaynımın ağrısı kesin başıma. Neye, neye oldu, ne edeyim? Filfilo milfilo elə, kaynımın ağrısı kesin başıma. Demeli, ben indi ne filfilo eləyəcəm, ne filfilo. Kaynımın ağrısı kurası başıma gəlsin də. Ya da ki, yolda gedən yerdə yıxılın başım patlasın. Bak, hələ bir şey elə. Sən dəlisən, sən dəlisən. Bu ilə qıtardı. Sən dəlisən. Dedim de ben sana. Sen dalsan da. Eşidirsen sen dalsan. Ha dalsan. Geç geç gelin benim beynimi xarab edin. Aa hem sen dal döyürüm. Deyi gelin bu da sprafkam. Kağızım da var. Kır salın başına. Aa adıyorum kaynım ağlayayım ben çıkartım. Şimdi duvar kazalı gelin ben. Aa ben. Sağ ol, şimdi çıx get, pulu ver, pulu ver, al sana, sen çok yaxşı ağlarsan, pulu yığımda sofraya şey, koyduk var. Sen çok yaxşı adamsan, sen çok yaxşı olasın, iki gün aşağı gelersen, yadından çıkmasın. Ne bana kim de gelsin? Sen bir ötmasak da sağ ol. Al sana, gel gel, çakın. Pencereyi təbii. Dəyişdim də, dəyişdim. Dedim ki, gör bu cadılı zatdı. Hə, bax, o pencereyinə sən cadı eləmişdin, sən poydun. İndi mən görürəm ki, gör biraz düzəlir. Amma sən dalbadan gəlmə. Çünki sən dalbadan gələndə mənim beynim çəkir. İndi sən deyə mənə, mən sənə dedimə kitab oxuyarsan, yaxşı-yaxşı kitablar oxuyarsan ki, sən bunu oxuyarsan. Hə, getdim evə, gördüm evdə bir kitab zadı yoxdur da. Hamısı bizim. Hə, bizim evdə kitab zadı yoxdur. Hə, ona görə mən getdim. Mən getdim evə, gördüm ki, getdim dükkan, evə getdim, gördüm kitab zadı yoxdur. Sonra getdim o uşaq nağıl ədəbiyyatı Nəsə də o. Onun dükkanına getdim mağazinində. Hə, getdim orada Məlik Məhəmmədi tıxdı xamızadı aldım, oxudum da. Aa, sən hələ tıfay qalmışsan, onda sən də pəncərdə də
sen de köynəkdə get köynəyindir. Yox, mən bu köynəyi dəyişə bilmərəm. Bu mənim yadigarım. Mən babamdan yadigarım. Sən get bax, sən get roman zad taxmaya, sən get yolar yox. Eysa bu Rafat Zeyroman mahnılarını qulaq asan. Hər gün oxuya bilirəm qulaq asan. Git qızım mahnılarına qulaq asan. O mahnısı var. Sən getdin. Hə, o mahnısıdır. Hə, bu mahnıları zadı qulaqsan. Mən deyirsən ki, roman zadı oxuyayım. Hə, mən oxuyuram. Dur, görsən, Rafa. Hə, yaxşı da, yaxşı. Bax, giz-giz daxsın yerə. Mən beynimi xarab edin. Ay, yaxşı, mən sənə ağız verirəm. Gözlə. Satırlar onu tükəndə zadda. Geyim alındı. Mənim pulum var, hə, mənim pulum. Bax, sən bu ilə ağızlanarsan. Bu sən çıxar, bir tap. Hə, bu ilə döyürlər də adam, odda, hə. Bu ilə sən döymək lazımdır. Hə, də mən də deyirəm, daha ağızlar gələn dərsən. Deyirəm də bu ilə adamı döyürəm. Dayan, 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 bax, sındırma. Sındırma bunu, açdıqda. Bax, bunu belə, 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 belə attın. Bax, belə. Attı. Sınırsan, gözləyirsən. Ha, sən bax, bu belə tərpəndi, tərpəndi. Gətirirsən, gəlsən balıqla. Bunu sıyaratma. Bax, bunu dənizə gedirsən, belə bir gölə gedirsən, bir kürəzada gedirsən. Bunu belə atırsan. Eysa, bizdə vanna var. Ora gedməkdənsə, vannanın içində salın. Yox da, bax, dənizdə, sonra çaylarda, göllərdə, belə balıqca, balıq olan yerlərə at bunu. Üstünə də belə çələksən. Bizdə xaldeyikdə də balıq var, atırıq xaldeyik. Ah, gic-gic danışmadan suya at. Vardan deyirəm, balıq var da, sən vardan isən. Yox, yox, sən bunu ancaq suya atmasın. Su deyəndə, yəni dənizə at, gölə at, çaya at, belə də balıq olan yerlərə at. Balıq olan yerlərə deyəndə ki, anda su olsun. Bunu belə edirsən, tutursan, atırsan suya, qutaradı getdi də qalır suda. Yox, vabbi, at, bıraxmırsan, tutursan, gəlirsən, bu belə tərpəndi, çıxardırsan, balıq çıxdı, aparsan, evə yersən. O ilə sən ağırlanmasın. Mən tutma zadım. Çünki həm də gedirsən, çünki geçirsən dəniz qırağına, sahil qırağında, həm nəfəs alırsan, həm də bütün hər şey içəri işləyir və sən ağırlı olursan. Daha, burada gör nəfəs almıram. Yax, bax, gəl, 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 mən sənə aparım. Mən sənə tupoyluğundan şikayət eləmişdim. Yax, bu dostlarla mənə deyir ki, sən tupoyluğundan, bu mənim xətimə deyir də, mənim bilət. Bax, olar, gəl, elə bir şey ki, ziyan o qoymadım. Bax, sənin pulun var, deyirəm, hə. Hə, mənim pulum var, mənim pulum var. Yox, mənim pulum var. Yox, sən həmişə deyirsən ki, mənim pulum var, axıda görə pulun yoxdur, sən pulun var, dəqiq bir deyir. Mənim pulum var, mənim pulum var, hə. Neçə min olar? Neçə min olar? 5 mindən biraz aşağı. 4 mindən biraz onda sənə kim tupoy deyirsə qarlat eləyir. Kim sənə tupoy deyir? Pul var, buna tupoy deyir. 4 manatdan da aşağı, 4 manatdan aşağı, 5 mindən yuxarı, 4 mindən aşağı. Gizlədir, sən bunu apar, indi hansan düzəlsən, gələrsən mənim yanıma. 5 gündən bir gəl, yaxşı gündən bir, hə. Daha tupoyluğunu keçir, bunu asam suya keçir. Hə, hə, ancaq balığı tut, mənim yanıma gətir. 2 dənə balıq gətirəsən, dur. Böyük olsun balaca. Nə fayda olur aslında, bax ha, başqa şey tutma, ancaq balıq, balıq, balıq da belə olur, balıq. Hə, bildim də, bildim. Hə, dur, gel. Hə, hə. Gəlin, nə bu da kimdir? Kliyyatlarım qalın mənim. Ay, balıq. Eşidirsən məni. Hə, söz deyirəm də sən. Bura bax. Bura bax. Ey sən, bax, axsaqqal mənə göndərib ki, bura sənlə söhbət edin də sən. Öldəyirsən, balıqsan, nəsə deyəm. Hə, bu, sən mənə çağırıb ki, bura gör, sən tutmalıyam mən. Sən tutmalıyam mən. Ona görə deyirəm ki, sən gəl, sən özün gəl. Sən özün gəl də bura. Dərman rahatçılığına çıxım, gedim də evimə, işimə. Mənim də işim gücüm var da. Mən yorma, mən yorma. Hə, indi gəl, sən bura. Sən indi tutulmaq istəyirsən, tutulmaq istəyirsən sən. Hə? Cavab edə amma, ey sən. Kəsəsə deyiləndə sən aparın bu qulaq həkimizə doğru. Nə deyirlər ona? Psixotu. Hə, neysə, onlar. Hə, gəl, aparım səni onun yanına da. Onun yanına. Hə, aparım səni onun yanına. Buradan cəmaat baxır bizə. Sən də gəl özün icdə qoyma, tutum səni aparım ağsaqqalın yanına. Yox, olmaz. Hə, yaxşı. Olmur, olmasın da. Ey, sən babam, çilovla səni tuturam, aparam ağsaqqalın yanına. Orada sən yaxşı yemək zad verilər də, yemək zad verilər. Hə, ala, ye bunu. Ala da, ala, deyirəm, sən gəl, gedək ağsaqqalın yanına da, mən beynimi niyə qara verirsən? Gedmək istəmir, bu balıq. Balıq, ay balıq, eşidirsən məni, bura bax. Hə, bu ağsaqqal mənə tapşırıb da, mən tupoyluğum haqqında şikayət eləmişəm buna. Hə, bu deyib ki, bana gedin, mənə balıq gətir, balıq. Sən də balıqsan da, əgər özünü balıq yerinə qoyursan ki, gəl çıx, sənə aparım ağsaqqalın yanına. Ağsaqqal mən bir yerdə, qoy, sənin pişirsən.
yesin, yesin de korktu, beni korktu. Ürün satmışam, suya su tapamlarım da. Onu gedirəm ki, biraz ciddi ol, ciddi, mən sənə ciddi daşam. Mən beynimi niyə xarab etsən? Ağzına gələn daşam burada. Deyirəm, sən dur gedək aqsaqqalın yanına. Danışmır ki, hə? Balıq. Ay, bak, aa, balıq. Balıq. Ay, bak, aa, ay. Eysə, balıq, sən lazım, mənə dedən, mən bilimdə sən xəstəliyini, hə? Mənim orada şəhərdə həkim dostlarımız adı var. Bu həkimdir də. Bir dəfə mən də lal olmuşdum. Apardılar mən, boğazımız adı çıxartdılar, dilimiz adı dəyişdirdilər də. İndi mən də it dili idi, it dili. Hə. Mən it diliniz adı bilirəm də. O it deyil. Hə, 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 hə. Mən onların adı bilirəm. Hə. Amca yaxşıdır. Amma bu dəfə ə yaxşı da istəmir. Bu dəfə deyərəm, mənə ördək dili qoyarlar. Gələm sənə danışaram da. Belə, ah, belə danışarıq sənə, ünsiyyət quraraq bir-birimizə. Yaxşı, bu dəfə istəndin, amma gələn dəfə daha bir yerdə ünsiyyət quraraq. Və yaxşı, mən gedir, səndən mənə dost olmaz, da. Səndən mənə dost olmaz. Ala, mənki, mən də sənki, sən də tut, mən getdim, istəyirəm. Sağ ol, salamat, sağ ol. Dın dırırın dın nananananın dın dın dırırın nananananın. Yığışdır. Yığışdır da gizli təmə, yığışdır. Yundadır, yun. Baxsan mənə bir dəqiq deyinə, bir düz deyinə ki, nə istəyirsən, sən nə istəyirsən?
qardaşım üçün bağışlasın. Mənə bu da Şəmi göndərib. Şəmi qardaşım. Tamam, yaxşıdır. Bax, mən onları bağışdırmaq üçün mən dedim şeyini göndərərsən. Sən də gəlmisən. Şükürki gəlmisən. İndi sən də gəlmisən. Ona görə də restorana yeyək, içək. Yeyək, içək. Alaman Asaka, sən üçün kostüm alacaq. Kostüm, bir səndə kostümlər var. Qəşəng 2000, 100000. Adı nə qədər istəyirsən? Bahalıdır, bahalıdır. Prosto mən 100000-i almayacağam. 20 manatlıq kostümlərdən alacağam. O, bax, orada alınmaq. Onda mən nə şəkil alacağam. Safla tikilmə kostümlər var. Orada mən özüm seçəcəm, sən alarsan. Yaxşı, gəl. Alar, yaxşı, Asaka. Alar, nə deyim, mən bədbəxtən gününə baxarım. Aldım kostümü aldıysan sən bir dənə qəşəng yaraşdı sənə. Mən bir bəysən ağlamaq istəmirəm. Sən toyu görmədin. Ha, o zaman səsli. Nə? Ağla səsli. Ağsaqqalı ölü. Ağla səsli gəlir. Ağla cəmaətdir də bilmirsən ki ona bunu atarsan bu ona. Hamısı qışqırdı belə eləyir. Ağsaqqalı ölü. Ağsaqqalı. Şirin, şirin bax sən indi mənə kömək elədi. Nə səyləyir? Bəs şirin, şirin əşə gedir. Nə? Yaxşı, yaxşı da. Yaxşı. Bax bir dənə gözlər bax. Mən indi bir dənə flor fikirləşmişəm. Bayaq mən də pul yığıram. Bax bu sumkadadır. Fikirləş, bu sumkada. Hə. Bax, havarı yığdı. Bu sumkadadır. İndi mən bu sumkanı sənə amanət edirəm. Deməli, bu pul qoy maşınlara qoy maşın. Yox, hələ yoxdur, hələ yox. Deməli, mən görə ölmüşəm. Ağsaqqal ürəyi tutdu, o qədər falçılıq elədi. Kaş o günü görəydi. Bax, elə bax, olardı. Bax, belə sən məni tut, belə apar tut. Gəl, gedəkdən gəl, gedək. Sən sən sumkanı qoy bura, sən gətirin. Sumkan alsın. Gedək xəstəxanaya, skor çağır buradan, aparsınlar məni. Sağlama, pulum yoxdur, skor çağırmayı. Sən skorun da alıysan, gəl maşından. Sonda da maşın. Qaça, qaça, vay, vay. Ya sakal oldu. Ya, maşında gəl, gedək, sən məni maşında otur. Sonra gedək xəstəxanadan gələrik evə, onda sumkanı verəsən. Ha, ha. Gəl, gəl, sumkan alsın. Ya, qoz, yox, gəl. Mən götürürəm. Ha, yaxşı. Sən aparım qucağımda, ha? Apar, fədə. Bax belə. Nə, çıx, çıx. Pəncərə açım, qod, pəncərə. Hə. Ağsaqqal! Ağcamaq! Ağsaqqal olur! Ağsaqqal! Qoymayın, köməkli! Ağsaqqal gedi! Yazıqdır, ölür! Qoymayın, toyuq belə şey yazıqdır! Na-na-na-na-na-na-na. Ha, bu ağsaqqalı da anlattım. Büyü öldü, o gün olsun ölən gününü görək bunun. Hə. Ona gör nə qədər pul yığ, bə insafsız. Ona bunu atır hələ. Şəmiyə zəng eləyim. Alo. Şirin. Hə, ay şoşu, necəsən şoşu? Hə, nə tər yəni necəyəm? Şəmi küsü getdi, mən deyim, şəmini axtaram. Gəzirəm, hər yanı gəzirəm, tapa bilmərəm bunu. Yalan, yalandan ayamamış, düz bunu. Ay şoşu, danışırsan, Yaxşı da, yaxşı, bir yalan. Hə, dedim, bir də ağsaqqal yanında olur, eşidəcə dedi, ona görə edim. Yoxsa ağsaqqalı getdim, güya yalanlar ölü qoydum. Yine onda çıx, aradan gözləyirəm sana orada. Şəmi də yanında deyil. Hə, Şəmi də yanında deyil. Gözləyirəm, ulcanın kuruğundayım, tez ol, gəl. Qaçam da gəlim, qaçam da gəlim. Mənim də qarnım artıq, tez gəl, gedəcək Bakıya. Yaxşı, gəldim, qoy verirəm, satımdaya sonra. Ay, yaxşı, gəl. Necəyə götürürüm səni, sənin qarnın ağrıyır. Gəldi, o şaşı, gəldi. Satılmır o. Yeah.